İçeri zentini bağlayın. Yok. Bu vətəndaş çətin vəziyyətdədir. Bu vətəndaş çətin vəziyyətdədir. Biz onu başa düşürük. Vətəndaş çətin vəziyyətdədir. Onun üçün təklif edirəm. İki mahnı oxuyaq. Siz sahibisiniz. Mahnı səslənsin. Hamı onu işitsin. Bir neçə interviu olsun. Və bu ətraflı rolik kimi Facebookda hər yerdə olsun. Hörmətli xanımlar, hörmətli bəylər. Bugün biz hamımız yığışmışıq ki, Azərbaycanın ilk müstəqil qəzeti olan Azadlıq qəzetinin 22 yaşını qeyd edir. Bu baş verənləri hətta texniki olmasa da siz bir anlıq texniki problem sayın. Gərginliyi götürün özünüz üçün. Biz bura ad günü üçün toplaşmışıq. Azərbaycanın milli sərvəti olan, Azərbaycanda azadlıq qalası olan, Azərbaycanda on minlərlə, yüz minlərlə insan üçün üst tutmağa ünvan olan, Azərbaycanın ən ləyaqətli insanlarına tribuna verən Azadlıq qəzetinin 22 yaşı tamam olur. Ad günü mübarək. Dostlar, Azadlıq qəzetinin bəlkə də 22 yaşının da belə qeyd olunmasının da bir məntiqi var. Çünki Azadlıq qəzeti özünün 22 yaşının 21-ini ağır təzyiqlər, repressiyalar, həbslər, cərimələr şəraitində mövcud olur. Amma Azadlıq qəzeti özünü də, azad sözü də qoruyub saxlaya bilib. Azadlıq qəzeti mübarizliyin, mərdliyin, azad sözün nümunəsini yaradır. Və buna görə heç şübhəsiz ki, ən böyük təşəkkürlər qəzetin qurucularına düşür. Qəzetin qurucularını bu günləri biz hörmətlə xatırlayırıq və vaxtilə Azadlıq qəzetini çox güclü bir təməl üzərində qurmuş ilk baş redaktor Nəcəf bəyin ruhuna rəhmət oxuyuruq. Nəcəf bəyin böyük ocaq görənliyi ilə qurulmuş bu qəzet sonradan o təməlin üzərində güclü bir qalıya çevrildi. Və mən bugün başda dostum, qəzetin redaktoru Qənimət bəy olmaqla Azadlıq qəzetinin kollektivini təbrik edirəm ki, onlar bu təməlin üzərində güclü bir azadlıq qalası qura biliblər. Sağ olun ki, siz varsınız. Sağ olun ki, belə cəsarətlisiniz, həqiqət pərəstsiniz, mübarizsiniz, sadəcə qəzet buraxmırsınız, həm də azadlıq ideyalarını Azərbaycanımıza yazırsınız. Ad gününüz mübarək olsun. Sağ olun. Bir dəqiqə sakit başlayalım. Hörmətli xanımlar və bəylər, hər şey aydındır. Və burada deyilənlərlə də mən razıyam. Hətta 88-ci ili xatırlayıram ki, o zaman da kommunist qaranlığında, Elmlər Akademiyasında, universitetdə toplantılar keçirilməyə başlayırdı. Orada Leyla xanım kimi cəsarətli insanlar, gənclər həqiqətləri deməyə başlamışlar. Bugün də həqiqətləri deyilməyinə Leyla xanım başladı. Hər şeydən razıyam. Bircə məqamdan başqa. Azərbaycan vəhşi ölkə deyil. Bu hakimiyyəti, bu ölkənin hakimiyyəti vəhşi hakimiyyətdir. Bu ölkənin hakimiyyəti vəhşi hakimiyyət. Əksinə, azadlıq qəzeti kimi bir qəzetin mövcud olması Azərbaycanın potensialından xəbər verir. Azərbaycanın işıqlı xalqından xəbər verir. Azərbaycanın işıqlı ziyalılarından xəbər verir. Azərbaycanın müstəqilliyi və inkişafı uğrunda mübarizə aparmağa hazır olan minlərlə, on minlərlə, yüz minlərlə insanın olmasından xəbər verir. Mən azadlıq qəzetinin yaranma günlərini xatırlayıram. O zamanki diskusiyaları xatırlayıram, qəzetin adı ilə bağlı mövzuları, xətti ilə bağlı mövzuları. Doğrudan da Nəcəf Nəcəfov nəhəng bir iş gördü. Allah ona rəhmət eləsin, onun ruhunu, Ağamalı Sadiq Əfəndinin, Elçin Səlcuqun və qəzetin yaranmasında, güclənməsində iştirak olan
bugün aramızda olmayan, dünyasını değişmiş insanların hamısını hatırlayaq. Allah onların ruhunu şad eləsin. Və bugün azadlıq qəzisini yaşadan insanları mən təbrik edirəm. Ölkəmizdə azadlığın, hürriyyətin, azad fikrin qorucusu olan bu insanları, Qənimət bəy və digər dostlarımızı təbrik edirəm. Çox böyük bir missiyanı daşıyırlar və mən bu missiyanı daşımaqda onlara uğurlar arzulayıram. Hərdən bir bizi də tənqid edirlər, sağ olsunlar. Mən hər zaman o fikirdə olmuşam ki, siyasətçinin jurnalistə necə yazmağı öyrətməyə ixtiyarı yoxdur. Amma qəzetçinin, jurnalistin nəinki ixtiyarı var, hətta vəzifəsidir ki, siyasətçilərə siyasəti necə yapmaq lazım olduğunu öyrətsinlər. Bunu mən tam ciddi deyirəm, tam inanaraq deyirəm. Amma bura biraz zarafat da qataraq, onu da deyim ki, qoy yazsınlar, bizi tənqid edəsinlər. Yaza yaza bizə siyasət öyrədə öyrədə özləri də öyrənəcəklər inşallah. Bu yaxşı bir prosesdir. Mən buradakı hörmətli ziyalılarımızı, dostlarımızı hamını təbrik edirəm ki, belə bir qəzetin bayram günü bir araya gələ bilmişik. Bunu körləməyə çalışırlar, problem yaratmağa çalışırlar. İstənilən halda biz ölkəmizin, xalqımızın, millətimizin dəyərlərinin qiymətini bilirik, onları qorumağa, onları inkişaf etdirməyə hazırıq və bu cür vəhşi üsullarla Azərbaycanda azad fikirliyi qarşısını ala bilməyəcəklər. Mən inanıram ki, uğurlar, qələbələr, xalqımızın xoşbəxtliyi azadlığın dəyərini bilən insanlarla bir yerdə gələcək. Eşq olsun sizlərə. Azadlıq sevənlər nə qədər qaranlıqda qalsa da o döyüş meydanı tərk eləməyəcək. Bir ölkəni bütünlükdə qaranlığa bürüyən bir iqtidarı, balaca bir zalı qaranlığa bürüməsində böyük bir cəsarət də yoxdur. Əsas məsələ oldu ki, biz o işığı öz içimizdə yandıra bilirik. Əsas oldu ki, biz bu cəmiyyətə azadlıq adaları kimi xilas olmağın, o fırtınalardan qutarmağın bir sığınacaq yerini təqdim edə bilirik. Belə bir adalardan, belə bir böyük adalardan biri də Azadlıq qəzetidir. Ən azı adında gəzdirdiyi o sözə görə bu qəzet həqiqətən də təqdirə layiqdir. Onu demirəm ki, budur bütün fəaliyyəti Azərbaycanda Azadlıq hərəkatının tarixinin güclüsü kimi çıxış edibdir. Mən bu qəzetdə işləmiş və gələcəkdə işləyəcək və bugün işləyən adamların hamısını təbrik edirəm. Mən belə düşünürəm ki, Azadlıq qəzeti həqiqətən də Azərbaycanın azad olduğu vaxtlarında qəzeti olacaq. Onda biz bu günləri günün-günə xatırlayacaq, xoş bir xatirə kimi. Ona görə də əgər bizim bu tədbirimiz həmdaraqlı şəkildə, işıqda, cincinatda keçsəndə, onda biz şübhələnməliyik ki, deyəsən biz düz yolda deyirik. Bir halda ki, bizi bu cürə qarşılayırlar deməli yolumuz düzdür, sükanı belə tutulsun, hamınıza uğurlar arzulayıram. Sağ olun. Hörmətli qonaqlar. Hesab edirik ki, elə burada yığışanların missiyası odur ki, qaranlıqdan işıqlığa çıxartsın ölkə. Mən düşünürəm ki, cəmiyyətin, xalqın, millətin ayaqda olmasında və mən belə hesab edirəm ki, bugün bu cəmiyyət ayaqdadır. Bunun ən başlıca səbəblərindən biri müstəqil mediyadır və bu müstəqil mediyada ən öndə gedən mətbu orqanlarından biri Azadlıq qəzetidir. Azadlıq qəzeti həmişə öz missiyasını, öz məqsədini, öz amalını yerinə yetirmiş bir orqandır və onu da qəhrəmancasına yerinə yetirir və bu yubiley münasibəti ilə mən ürəkdən təbrik edirəm və bir də mənim həmişə işlətdiyim bir söz var, təkrar olsa bir də deyəcəm. Bugünün qəhrəmanları sonunu düşünməyən müstəqil jurnalistlərdir. Mən hamınızı təbrik edirəm. Çox sağ olun. Səndən ötürü qan dökməyə cümlə qadiriz, öz rəngi bayrağınla məsud yaşa, öz rəngi bayrağınla məsud yaşa. Minlərlər can qurban oldu, sinə tərbəli dan oldu, yürü
şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Mən azadlığın içində kritik bir hadisəni söyləmək istəyirəm. Azadlıq bəzli Azərbaycana çox şeydir. Bu inqilabın əsası həm də azadlıq tərəfindən qoyulmuşdur. Və mən bugünkü hadisəyə də öz fikrimi bildirmək istəyirəm. Mən tam sizə deyirəm ki, bu ölkənin rəhbərliyi, bu ölkənin hökuməti, bu ölkənin iqtidarı, milyardlarla pulları olsa da, yüz minlərlə polisi olsa da, silahlı dəstəsi olsa da, bax buradakı təxminən Sərdar bəyin dediyi o 72 nəfərə bərabər olan insanlardan qorxur. Onlar bizdən qorxur. Bizim arxamızdakı qüvvədən qorxur. Azərbaycan xalqından qorxur. Biz qaranlıqdayıq, onlar işıqlı otaqda oturub tir-tir əsirlər və tezliklə onları o işıqlı otaqlardan layiq olduqları qaranlıq yerlərə sürməyin də vaxtı gəlib çatırdı. Eşq olsun Azərbaycan xalqına, eşq olsun sizə, eşq olsun azadlığa, yaşasın azadlıq. Biz bu ölkədə elə bir rejimin, elə bir idarə etmənin, elə bir siyasi sistemin qurulmasını istəyirik ki, adi sahibkar siyasi hakimiyyətin ən yüksək zirvələrinin asıllığında olmasın. İnsanlar azad olsun. Özləri, öz hərəkətlərini, öz davranışlarını, öz iqtisadi münasibətlərini azad şəkildə təmin edə, təyin edə bilsin. Amma çox təəssüf ki, bu obyektin sahibini, burada işləyən insanları bizimlə üzbəüz qoymağa cəhd etdilər və bu rüsvayçı hərəkətə görə bu hərəkəti sanksiyalaşdırılmış adamlara sadəcə ar olsun deyirəm və yəqin ki, siz də mən buyurursunuz. Amma açığı mən eyni zamanda düşünürəm ki, indiki şəraitdə, bu situasiyada Azadlıq qəzetinə bəlkə bundan daha yaxşı, bəlkə bundan daha səsli küylü, daha yadda qalan bir ad günü keçirə bilməyəcəkdik. Bu uzun illər ən azı növbəti ad gününə qədər yadda qalacaq, hər kəsin yadında qalacaq. Burada iştirak edənlərin də bu məclisdən hazırlanan reportajları oxuyan adamların da hər kəsin yadında qalacaq ki, Azərbaycan hələ bir bataqlığın içindədir və hər bir Azərbaycan vətəndaşı bu cür məlumatlarla yeni-yeni ideyalar qazanır ki, Azərbaycanı necə bu bataqlıqdan xilas eləmək olar. Və mən şübhə eləmirəm ki, burada toplaşan bu insanların hər biri illərdir ki, Azərbaycanı bu bataqlıqdan xilas eləmək, çıxarmaq istəyən adamlardır. Bu istiqamətdə bizim hər birimizə uğurlar arzulayıram. Və eyni zamanda sizin təkrarən hər birinizə təşəkkür edirəm ki, bizim ən sevincli günümüz bilib gəldiyiniz bu məclisdə bizlə bir yerdə ən gərgin anlardan birini yaşadınız. Sizə təşəkkür edirəm. Azadlıq belədir. Azadlıq qəzeti hər zaman həm problem yaradır, həm də problem həll edir. Bizə vərdiş eləməlisiniz. Biz insanları bu cür sınağa seçməyi xoşlayırıq. Və sevinirəm ki, bizim növbət çağırışımıza gəldiniz. Eşq olsun sizə, təşəkkür edirəm. Bu günü heç kim yaddan çıxalmağa cəsarət eləməsin. Biz də yaddan çıxarmayacaq. Sağ olun. Azadlıq! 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 Sağ olun. Azadlıq! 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 Sağ olun. Sən 200 binlərdən 23-ü keçir. Gözəl. Allahım dolsun. Əgər evimizdə nə tapıq? Özü əyri olanlar güzgümə əyri görürlər. Çatmaq alın, mamlar. Leyla xana. Leyla xana.